Mən Jek Dela Matre, Müasir İncəsənət Muzeyində Məktəb Proqramları üzrə müəlliməm. Qarşınızda Marcel Duchamp-ın Velosiped Təkəri əsəri dayanıb. Mənim fikrimcə, bu əsər uşaqlarla incəsənətin nə olduğu və bir şeyi sənət edən vasitənin nə olduğu barədə danışmaq üçün olduqca dəyərlidir. Uşaqları buraya gətirəndə onları ağ platformanın kənarında oturduram və mənim bir söz deməmə ehtiyac qalmır. Sözə ilk uşaqlar başlayır ki, bu da mənim bu əsəri sevmə səbəblərimdən biridir. Onlar adətən bunun heykəl və ya rəsm olmadığını, adi bir təkər olduğunu, muzeydə nə üçün nümayiş olunduğunu soruşurlar. Mən isə cavabımda düşünmələrini, müasir incəsənət muzeyi kimi bir yerdə onun boşuna qoyulmadığını söyləyirəm. Daha sonra onlara Marcel Duchamp'ın Fəvvarə adlı məşhur əsərinin bir neçə il əvvəl yüzlərlə sənət tarixçisi tərəfindən mövcud olan ən təsirli müasir sənət əsəri olaraq seçilməsindən bəhs edirəm. Onlara əsərin şəklini göstərdikdə isə olduqca təəccüblənirlər. Çünki bu bir pisuardır və bəziləri əvvəlcə bunun pisuar olduğunu başa düşmədilər. Çox vaxt bunu orta məktəb şagitləri ilə edirəm. Sonradan isə əslində bu iki əsərin oxşar olduğunu fərq edirlər. Hər ikisində rəssamın özünün hazırlamadığı şeylər istifadə edilib. Bunlara təkcə Müasir İncə Sənət Muzeyi deyil, həmçinin bütün sənət tarixçiləri hörmət bəsləyir. Belə ki, onlardan biri tarixdə ən təhsilli sənət əsəri olduğu düşünülür. Düşünürəm ki, bu müqayisələr sayəsində Marcel Duchanın hər şey sənət əsəri ola bilər yanaşmasını uşaqlar daha yaxşı anlayar. Onlara əlimdəki qələmi nə üçün sənət əsəri olaraq təqdim edə bilmədiyimi və Duchanın bu qələmi sənət əsəri olaraq təqdim etməsi ilə mənim təqdimatım arasında nə kimi fərqlər olacağını müzakirə edirik. Rəssamların bizdən fərqli olaraq çoxlu sənət əsərləri yaratmasına, həyatlarını bu işə həsr etmələrinə Rəssam adını isə bu şəkildə əldə etdiklərini, qarşılığında da cəmiyyətin hörmətini qazandıqlarını anlamış oluruq.